Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Hər birinizi salamlayıram. Bugün mən sizlərlə iş və hovuz məsələlərinə olan suallara baxacağıq. MHM kitabından olan məsələlərə baxaq. 117 nömrəli məsələmiz. Sual belədir. Polad işin 4/3 hissəsini 15 günə edə bilir. O, bu işin yarısını neçə günə edə bilər? Deməli, hörmətli müəllimlər, biz görülən işin miqdarını bilmirik. Görülən işin miqdarını ya özümüzdən xəyali bir ədəd verməklə yazmaq olar, ya da məhsul X vasitəsilə. Məsəl üçün, özümüzdən gəlin bir dənə iş hesablayaq. Məsələn, deyək ki, Polad 100 kiloqram yük daşımalıdır. 100 kiloqram yükün 4/3 hissəsini tapaq. 100-ün 4/3 hissəsini tapaq. Bu eləyir 75. Deməli, hörmətli müəllimlər, ümumi iş 100 kiloqramlıq yükdür. Bunun 4/3 hissəsi, yəni 75 kiloqram yükü, məsələn, deyək ki, 15 günə daşıyır. 15 günə daşıyır. Bu işin yarısını, yəni 100 kiloqram yükün yarısı nə qədər edir? 50 kiloqram. 50 kiloqramı nə qədər vaxta daşıyar? X günə. Deməli, hörmətli müəllimlər, bunların arasında asıllıq düz mütənasiblik asıllıqdır. Çünki işin miqdarı az olanda az vaxt sərf olunur işi görmək üçün. İşin miqdarı çox olanda çox vaxt sərf olunur. Deməli, bunların asıllığı düz mütənasibdir. Düz mütənasib asıllıqda da çarpaz vurma aparılır. Yəni, x bərabər olur 50 vurulsun 15 bölünsün 75'e. Bu da eləyir 10. Bunu bu cür üsulla həll etmək ən rahat metoddur, hörmətli müəllimlər. Yəni, x-sız, məhsulsuz həll etmək bu cür olur. Keçək növbəti sualımıza. 118. Rasim bir otağı tək başına 6 saatı rəngləyir. Qardaşı ilə birlikdə isə 4 saatı rəngləyirlər. Qardaşı tək başına otağı neçə saatı rəngləyə bilər? Yenə də hörmətli müəllimlər, bunu həm X vasitəsilə, məhsul vasitəsilə həll etmək olar və yaxud da ki, xəyali özümüzdən ədəd vermək. Məsələn, deyək ki, bir dənə otaq verib bizə. Bax, bu bizim otağımızdır. Otağın sahəsini özümüzdən bir dənə xəyali ədəd götürürük, amma necə? 6-ya, burada 6 saatdan və 4 saatdan söhbət gedir. 6-ya və 4-ə bölünən bir dənə ədəd. Deyək ki, otağın sahəsi 24 kvadrat metrdir. Rasim bu otağı 6 saata rəngləyirsə, deməli 1 saata 4 kvadrat yer rəngləyər Rasim. Bu oldu Rasim. Qardaşı ilə birlikdə isə 4 saata rəngləyirlər. Deməli, onda qardaşı ilə bir yerdə 1 saata 6 kvadrat yer rəngləyə bilir. Bu da oldu Rasim, üstə gəlinsin qardaşım. İndi baxın, Rasim tək başına 1 saata 4 kvadrat yer rəngləyə bilir. Qardaşı ilə bir yerdə 6 kvadrat yer rəngləyə bilir. Onda təkcə buradan belə çıxır ki, 1 saata bunun qardaşı təkcə nə qədər yer rəngləyər? 6 kvadratdan çıxarsınız 4 kvadratı. Deməli, olar 2 kvadrat metr. Deməli, qardaşı tək başına 2 kvadrat metr yer rəngləyə bilər 1 saata. Yaxşı, 1 saata 2 kvadrat metr qardaşı yer rəngləyirsə, bəs ümumi otağı, yəni 24 kvadrat metr otağın sahəsi varsa, oranı neçə saata rəngləyər? 24'ü bölərsiniz 2-yə, eləyər 12. Deməli, 12 saata qardaşı bir otağı tək başına rəngləyə bilər. Hörmətli müəllimlər, bax, bu cür metodla
təhlükəsiz, x-sız, çox rahat şəkildə bu məsələləri həll etmək mümkündür bu metodla. 118-ə bitdi, keçək 119-a. Birinci nasos hovuzu 8 saata, ikinci nasos isə tək başına hovuzu 10 saata doldurur. Üçüncü nasos isə 5 saata boşaldır. Hər 3 nasos birlikdə işləyərsə, boş hovuz neçə saata dolar? Bir dənə hovuz çəkək, hörmətli müəllimlər, başa düşmək üçün. Hovuzun miqdarına bir dənə özümüzdən bir ədəd verək. Deyək ki, hovuzumuz elə bir ədəd seçək ki, həm 8-ə, həm 10-a, həm də 5-ə bölünsün. Məsələn, deyək ki, 80 litr bizim hovuzumuz su tutur. Birinci nasos 8 saata doldurursa, 1 saata 10 litr dolduracaq. Yazaq 1 saata. 1 saata 10 litr doldurur. Üstə gələk 10 litr yazıram ki, çünki 10 litr doldurur. İkinci nasos 8 saata doldurur. İkinci nasos 8 saata doldurursa, 80 10-a bölürsünüz, olur 8 litr. Bu da 1 saata ikinci nasosun gördüyü iş. Üçüncü nasos 5 saata boşaldır. Aha. Üçüncü nasos 5 saata boşaldırsa, 80-i bölürsüz 5-ə, amma çıxılsın 16 yazırıq. Niyə? 1 saata deməli 16 litr su boşaldacaq. İndi hörmətli müəllimlər, gəlin 3 nasos birlikdə işləsə, görək 1 saata bunların doldurduğu və yaxud da boşaltdığı su nə qədər olacaq? Deməli 10 litr doldurur, 8 litr doldurur. Cəmi 18 litr doldurur 2 nasos bir yerdə. Üçüncü isə 16 litr boşaldır. Deməli ümumi məhsuldarlıq nə qədər olur? Görülən işin miqdarı. 18 litr çıxılsın 16 litr. Deməli 2 litr üstə gələklə. Niyə? Çünki 18 litr doldurulurdu, 16 litr boşalırdısa, deməli 1 saata 2 litr su vurulur. Ümumi 80 litr su varsa, 3 nasos bir yerdə boş hovuzu neçə saata doldurar? 80 litri bölərsiniz 2 litrə, eləyər 40 saat. Vəssalam. Deməli 40 saata ikisi bir yerdə işləsələr, 3 dənəsi bir yerdə işləsə 40 saata boş hovuz dolar. C bəndi. Doğru cavabımız. Növbəti sualımız. %120-ci sual. Birinci nasos boş hovuzu 6 saata doldurur. Digəri isə dolu hovuzu 8 saata boşaldır. Hər iki nasos 12 saat işləsələr, hovuzun hansı hissəsi dolmuş olar? Gəlin hovuza özümüzdən bir dənə tutum yazaq. Burada 6 saatdır, burada 8 saatdır. Onlara uyğun bir dənə özümüzdən miqdar yazaq. Məsəl üçün deyək ki, 48 litr bizim hovuzumuz su tutur. Birinci nasos 1 saata görək nə qədər su doldurur. Əgər bütöv hovuzu 6 saata boş hovuzu doldurursa, birinci nasos 1 saata 8 litr su vurar. Üstə gələk 8 litr, çünki dolduracaq 1 saata. Yazdıq 1 saata. İkincisi isə 8 saata boşaldır. 8 saata boşaldırsa, 48-i bölürsünüz 8-ə. Eləyir 6 litr. Deməli, 1 saata 6 litr su boşaldacaq. İndi müqayisə aparaq. 8 litr doldurulur, ümumilikdə 6 litr boşaldılır. Deməli, ümumilikdə 2 litr 1 saata su doldurulur hovuza. Yaxşı, 1 saata 2 litr su doldurulursa, hörmətli müəllimlər, 12 saat işləsələr, görək nə qədər su vurarlar. 1 saata 2 litrdirsə, 2 litr vurarıq 12-yə, eləyə 24 litr. Deməli, 12 saat bir yerdə işləsələr, 24 litr su vurarlar. Ümumi suyun miqdarı da 48 litr idi axı hovuzun tutumu.
Yaxşı, bu nə qədərsə dolmuş olar. 24 litr, görək 48 litrin hansı hissəsidir? 24 litr 48-ə bölürsüz. Buradan da aydın görünür ki, 24 48-in yarısıdır. Yəni 2də 1 hissəsidir. Deməli belə çıxır ki, hovuzun 2də 1 hissəsi, yəni yarısı su ilə dolmuş olar. Hörmətli müəllimlər, bununla da bu video dərsimizin sonuna gəldik. Sonda kanala abunə olub videoları bəyənməyi unutmayın. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənə qədər.